Balakən ayında yenidən satsa, həyət evi çıxarılır, torpaq sahəsi 12 sotdur, qıraqları şifirdən zabura alınmışdı. Yəni evdə yaşayış olmadığı üçün həyət bacası biraz təmizlik işləri görülməyibdir. İşığı, qazı, suyu, hər bir şey var. Bax, alt üst monolitli ev, monolitli evdir. Hal-hazırda yaşayış yoxdur. Qeyd etdiyim kimi, alt üst monolitli evdir. Yəni çox möhkəm evdir. Bu zalıdır. Yine manalettir. Kıymeti videonun altında qeyd olunacak. Kupçalıdır hem de.